Məni Azərbaycan hökuməti qırmızı bülletenlə axtarır. Üzərimə su çatıblar. Güya ki, mən kimdənsə para almışam, dolandırmışam. Amma məqsəd bu evi. İndi bax, bir şey deyim ki, orada göstərilən rəqəm elədir ki, mənim məhkəməyə müraciət elədiyim rəqəmlərdir. Siz güya 640 min manat, o vaxtın şeyinə 860 min nə qədər dollar eləyir. Həm aynı şeylərə yazıblar. Ki, burada nə fərq olur, mənim də qırmızı bülletenlə burada tutuqladıb, Azərbaycanda şey eləmək istəyir, götürmək istəyir ki, mən orada hər şey imza atdırsın. Əgər məni zorla ora götürməli olsalar, hamı da qəşət edir ki, orada hökumət yoxdur, demokratiya deyil. Orada mən özümü öldürəcəyəm, intihar edəcəyəm. Günahkar da İlham Əliyev, də Kemal Ədəb, Heydarov. Dayansın, şey bilsin, elə. Mənə zorla imza atdırmağa çalışacaqlar. O imza bu başdan mən bugünkü tarixdə bəyan edirəm ki, bugün ayın 16-sı, 12-ci ay 2017-ci ildə bəyan edirəm ki, bundan sonra mənim Bakıda atacağım imzaların heç biri keçərli deyil. Deməli, mənə zorla yaxdırıblar. Amma mən savaşlayacağım, özümə intihar edəyəm, ora getməyəm. Çünki hamı da bilir ki, orada insanların başında oynatırlar türmələrdə. Mənim mülkümü hamı da bilir, dağıtdılar. Heç bir quruşda para vermədilər, indi sizə sənədim əlindən alsınlar. Bir dəfə keçən noyabr ayında yatdılar, Skopçanı aldılar, Davernos da aldılar məndən zorla, yoxsa saat fazlayıb, ailəmək şey deyək. Mən də gəldim buradan Türkiyədən, onu iptal elətdirdim. İptal elətdirdim. Ona görə də burada dəli olublar.